Aviasiya Təhlükəsizliyi Baş İdarəsində Buraxılış Nəzarət Xidmətinin əməkdaşı Lalə Məmmədova faciəli şəkildə ölüb. Biqaz xəbər verir ki, əldə etdiyi məlumata görə Lalə Məmmədova dünən dəm qazından boğularaq ölüb. 39 yaşlı Lalə Məmmədova paytaxtı Xətai rayonu Xocalı prospekti Rəfili küçəsindəki mənzilində dəm qazının sızması nəticəsində dünyasını dəyişib. Bakı Hava Limanının işçisi olan Lalə Məmmədova nişanlı olub. Yaxın zamanlarda toyu olacaqdır. Allah rəhmət eləsin.